Hörmətli müəllimlər, əziz həmkarlar, xanımlar və cənablar, hörmətli media nümayəndələri, hər birinizi ilk növbədə xoş gördük. Bildiyiniz kimi artıq bir neçə ildir ki, 2022-ci ildən başlayaraq Azərbaycanda müəllimlərin sertifikatlaşdırma prosesi davam edir və bu il bizim fikrimizcə çox önəmli ildir. Çünki artıq ilk dövrü, yəni ilk dəfə demək olar ki, bütün müəllimlərimiz artıq sertifikatlaşdırma prosesindən keçmiş oldu və inandığım ondan ibarətdir ki, əvvəllər də qeyd etdiyim kimi bu islahat Azərbaycan təhsili üçün uzunmüddətli vədədə ən müsbət təsir edəcək islahatlardan biridir. Və fürsətdən istifadə edib mən həmçinin ADA Universitetinin özlərinin təşəkkürümü bildirirəm ki, bizə hər il belə bir şərait yaradır və eyni zamanda da istər özünün infrastrukturu, istər təhsilinin keyfiyyəti baxımından yüksək standartlara cavab verən bu ali təhsil müəssisəsi həmçinin təhsil sahəsində də həm təhsil siyasəti, həm Azərbaycan müəllimləri ilə iş sahəsində də Elm və Təhsil Nazirliyinin gördüyü işlərə dəstək olur. Bir daha fürsətdən istifadə edib həmkarlarıma dərin təşəkkürümü bildirirəm. Sertifikatlaşdırma 2026 və artıq keçim deməli əsas bizim bu ilki nəticələrə. Ümumilikdə bilirsiniz ki, bu deməli slaydda bütün sertifikatlaşdırmanın şəkli təsviri verilib. Biz 2022-ci ildən başlayaraq ibtidai sinif müəllimləri ilk dəfə Bakı, Sumqayıt, Abşeron, Quba, yəni region olaraq Quba, Qusar, Xaçmaz, Siyəzən, Şabran rayonları, eyni zamanda da Gəncə şəhərində ilk dəfə sertifikatlaşdırma prosesinə başladıq. Daha sonra proses digər bölgələrdəki ibtidai sinif müəllimləri və Azərbaycan dili və ədəbiyyat müəllimləri ilə, ondan sonra riyaziyyat xarici dil müəllimləri ilə, daha sonra biologiya, kimya, fizika, coğrafiya, informatika fənn müəllimləri ilə və nəhayət bu il tarix, təsvir incəsənət, texnologiya, musiqi və fiziki tərbiyə müəllimləri ilə proses davam etdi. 2022-26-cı illərdə ümumilikdə sertifikatlaşdırma prosesinə cəlb olunan müəllimlərin sayı 100 mindən artıqdır. Daha dəqiq 104.435 nəfər heç olmasa bir dəfə olsun sertifikatlaşdırmada iştirak edib. Və bu adamların sayıdır. Yəni, təbii ki, elə adamlar var ki, onlar bir dəfə yox, 2 dəfə iştirak ediblər. Amma 104.435 müəllimimiz artıq sertifikatlaşdırma prosesini iştirak edib. Bu bizim demək olar ki, bütün müəllim kontingentimizi əhatə edir. Yalnız 60 yaşından yuxarı olan müəllimlər bilirsiniz ki, könüllü iştirak edirdi. Yəni, həmin qrup burada yoxdur və işə yeni başlamış və ya bu ya digər səbəbdən istisna qrupuna aid olan müəllimlər xaric olmaqla. Yəni, prinsip etibarilə bu rəqəm Azərbaycan müəllimlərinin böyük əksəriyyətini əhatə edir. Digər qrup müəllimlər isə ya onlar sertifikatlaşdırmada belə deyək iştirak etməliydilər, etməyiblər, etmədikləri üçün 65 yaşları olduğu dövrdə, yəni bu könüllüydü, əvvəldən də şərtlər məlum idi və faktiki olaraq həmin müəllimlər də zaman etibarilə müəyyən mənada əmək pensiyasına çıxdıqdan sonra yeni müəllimlərlə əvəz olunacaqlar. Ümumiyyətlə, məlumat üçün qeyd edim ki, təxminən son 5 il ərzində sistemdə 4 müəllimdən biri yeni müəllimdir. Yəni, hal-hazırda bizim sistemdə işləyən müəllimlərin 4 müəllimindən təxminən 5 müəllimdən biri desəm daha dəqiq olar yəqin ki, yaxınlığa baxaraq. Çünki, amma bu proses yəni davam edir və bu günləri mən sizə ümumiyyətlə keyfiyyət say göstəriciləri ilə yanaşı keyfiyyət göstəricilərində əsas olan keyfiyyət göstəriciləri haqqında da məlumat vermək istəyirəm. 104.435 müəllimdən deməli 60.818 nəfəri 10% əlavə almaqla, yəni sertifikasiyada uğur əldə edib, 29% müəllim və 30% yaxın müəllimimiz 35% əlavə alır, bu 30.590 nəfərdir. Ümumilikdə 104.435 müəllimdən 91.408 nəfəri sertifikatlaşdırmada uğur qazanıb. Yəni, ümumiyyətlə sertifikatlaşdırma belə deyək, 90%-ə yaxın insanın həyatını daha yaxşı edib. Yəni, daha yaxşı edib deyərkən, yəni əmək haqqısı artıb desəm, daha konkret fikirlərimi bildirmiş olaram. Yəni, prosesin nəticəsində 10 adamdan 9-u uğur əldə edib, 10 adamdan
biri uğur əldə etməyib və həmin 9334 nəfər əmək müqaviləsinə xitam verilib. Bəzən bu rəqəmlər arasında sonra televiziyada və yaxud da hansısa video kadrlarda uyğunsuzluqlar kimi qələmə verilən məsələ nə ilə əlaqədardır? Bir qism məlum var ki, onlar 2 dəfə iştirak edir, ona görə o saylarda öz əksini müəyyən mənada cəmlərdə uyğunsuzluq kimi görünə bilər. Və yaxud da bəzi hallarda bəzi müəllimlər var ki, məsələn, bu 9334 müəllimdən başqa bizim bir neçə yüz müəllimimiz var ki, onlar birinci dəfədə uğursuz olandan sonra öz ərizələri ilə gediblər və ikinci sertifikatlaşdırma prosesində bizə ümumiyyətlə əmək müqaviləsi olmayıb. Yəni, belə deyək də, onlar hüquqi nöqteyi nəzərdən sertifikatlaşdırma prosesində nəticəsi olaraq işdən ayrılmayıblar, sadəcə öz ərizələri ilə gediblər. Yəni, o saylara da üst-üstə gəlsə, ümumilikdə 10 mindən biraz artıq müəllim birinci və ikinci belə deyək, mərhələdə uğursuz olub. Sadəcə bəzi müəllimlər birinci mərhələdə uğursuz olduqdan sonra ikinci mərhələdə iştirak etməyiblər könüllü olaraq və həmin anda onların bizi ilə əmək müqaviləsi olmayıb. Ona görə həmin adamların işdən çıxma səbəbi kimi sertifikatlaşdırmadan uğursuz işdən çıxmış kimi biz hüquqi nöqteyi nəzərdən onları hesab etmirik, amma öz ərizəsi ilə işdən çıxmış hesab edirik. Amma prinsip etibarilə bizim, necə deyərlər, statistik göstəricilərimizdə və yaddaşımızda həmin müəllimin birinci mərhələdə göstərdiyi aşağı bal yenə də qalır. Yəni, bu mənada məlumat sistemləri tam əhatəlidir. Yəni, yenə də bu slaydı ümumiləşdirsək və bizim bir qism müəllimimiz var ki, onlar bu il hələ iştirak ediblər, yəni o rəqəmləri mən sizə təqdim edəcəm və birinci mərhələdə, belə deyək, uğurlu ola bilməyiblər. Ona görə onlar da hələ ki sertifikatlaşdırmada iştirak etmiş, amma uğur qazanmış hesab olunurlar. Sertifikatlaşdırmanın bizə öyrətdiyi məsələlərə gəldikdə, birinci məqam ondan ibarətdir ki, ümumilikdə müəllimlərin işə qəbul imtahanı və sertifikatlaşdırma arasında əlaqə düşünürəm çox vacibdir. Çünki bu sual bizə verilir. Əgər adam müəllimlərin işə qəbul imtahanı ilə işə gəlibsə, onda niyə onu biz bir də naziri təkrar sertifikatlaşdırma edirik? Bu sualın cavabı çox sadədir. Çünki sistemdə müəllimləri müəyyən mənada 2 yerə bölmək ki, kimsə MİQ-dən gəlib, kimsə MİQ-dən, müəllimdir, o müəllim vəzifəsini həyata keçirilir və qaydalar həmin insanların vəzifələrinə görə tətbiq olunur. Yəni, müəllimlərin sertifikatlaşdırılmasından danışırıq. Amma bu nəticə nəyə göstərir? A, gördüyünüz kimi 99% müəllim vəzifəsinə MİQ vasitəsilə qəbul olunmuş adamların 99% sertifikatlaşdırmada uğurludur. Amma ən vacibi biraz digəridir. Əgər aşağıdakı 2 sətrə baxsaz, yəni 42% və 24%, 66% müəllim, MİQ-dən gələn müəllim 51 bal və ya daha yuxarı toplayır. Və bu həm bir neçə şeyi göstərir. Bir, onu göstərir ki, MİQ-dən gələn müəllimlərin ümumilikdə fən bilikləri, ən azı fən bilikləri, biz təbii ki, burada fən biliklərini ölçürük. Fən bilikləri daha yuxarıdır, bu bir. Bu o demək deyil ki, MİQ-dən gəlməyən müəllimlərin arasında fən biliyi yuxarı olan adam yoxdur. Sadəcə olaraq orta statistik olaraq bu belədir. Yəni, bəzən bu ifadələri insanlar yanlış başa düşür, amma işin mahiyyəti bundan ibarətdir ki, MİQ özü bir alət kimi işləyir və o səmərəlidir. Ən azı fən biliyi yüksək olan müəllimi müəyyən etmək nöqteyi nəzərindən təhsil sistemi üçün faydalı bir alətdir. Bu bir. İkinci, bu onu göstərir ki, çünki bizim ümumilikdə əvvəlki slaydda gördünüz, təxminən görürsünüz 51 baldan yuxarı toplayan bütün sistem üzrə müəllimlərimiz 29%-dir. MİQ-də bu 66%-dir. Yəni, bu öz-özlüyündə onu göstərir ki, mövcud, MİQ-siz olan müəllimlərlə MİQ-dən gələn müəllimlər arasındakı fərqi də göstərir. Yəni, başqa sözlə, son 10 ildən artıq olan bir dövrdə təhsil sisteminə işə qəbul olunmuş müəllimlərin fən bilikləri əvvəlki dövrlərdə işə qəbul olunmuş müəllimlərin fən biliyindən təxminən 2,5 dəfə qədər bizim data göstərir. Ayrı-ayrı fənlərdə bu dəyişə bilər. Amma ümumilikdə, uzun sözün qısası, MİQ müəllimlərin işə qəbul imtahanı
daha səmərəli və daha savadlı insanların işə qəbulu ilə nəticələnir. Yəni, nəticə etibarilə budur və mən bundan sonraki addımlarda bir daha bu fikrə qayıdacağam. Başqa bizim ümumi paylanmamıza baxsaq, ki, nə baş verir ümumiyyətlə müəllim sayları ilə bağlı? Yəni, təsvirlənən sertifikatlaşma prosesində yekunlaşmış fənlərdir bu. Yəni, burada bu il keçirilmiş təsvir incəsənət, tarix, fiziki tərbiyə fənləri və digər fənlər burada yoxdur. Musiqi və s. Burada ibtidai sinif Azərbaycan dili və ədəbiyyat, riyaziyyat, xarici dil, biologiya, kimya, fizika, coğrafiya və informatika müəllimləri üzrə statistika öz əksini tapıb və gördüyünüz kimi yenə də saylar burada göstərilib. Yəni, 3 illi tamam olmayan müəllimlərin sayı təxminən 6500 nəfərdir. 25500 nəfər yüksək nəticə göstərib, 51 bal toplayıb və nəticələri yuxarıdır. 52200-ə qədər adam təxminən uğur qazanıb və əmək haqqısına 10% əlavə alır. 7950 nəfərə yaxın insan təxminən deməli ümumiyyətlə 60 yaş tamam olub və iştirak etməyib öz arzusu ilə və 9334 nəfər uğursuz nəticə göstərib. Yəni, bu rəqəmlər ümumilikdə bizə göstərir ki, faktiki olaraq paylanmamız nədir? 90% adam uğurlu olub, təxminən 91%, 9% müəllim uğursuz olub. Bu barədə biz çox danışmışıq, ona görə bir də o fikirlərə qayıtmıram. Və həmin saatlar da hal-hazırda bilirsiniz ki, həm yeni, əgər bölgədən asılı olaraq, yerdən asılı olaraq, məktəbdən asılı olaraq müəllim sıxlığı çoxdursa, biz həmin yeri vakansiyaya çıxartmırıq və həmin saatları mövcud müəllimlərin arasında paylayırıq. Bu həmişə belədir, yox. Bəzi hallarda əgər saatlar sıxlıq aşağıdırsa, onda vakansiyaya çıxardırıq və yeni müəllimlərin işə qəbul prosesi ilə qəbul edirik. Çünki bir çox hallarda mənim, məsələn, bölgələrdə keçirdiyim qəbul prosesində bu sualla üzləşirik ki, hansısa bir X məktəbində hansısa müəllim pensiyaya çıxır, təqaüdə çıxır. Amma siz onun yerini niyə elan etmirsiniz? Gizlədirsiniz, özümüz üçün saxlamırıq da, sonunda biz əgər vakansiya varsa, onu müəllimlərimizə veririk. Amma niyə onu elan eləmirik? Çünki həmin saatı mövcud müəllimlər arasında bölürük. Niyə bölürük? Onu növbəti slaydda sizə göstərəcəm. Bu ilki nəticələrə gəldikdə, bu gün elan olunur, 16938, təxminən 17000 müəllim bu il sertifikatlaşdırmada iştirak edib, tarix, fiziki tərbiyə, texnologiya, təsvir incəsənət və musiqi. Gördüyünüz kimi yenə də fənlər üzrə deməli, əsasən insanlar böyük əksəriyyəti uğurlu olub. Bəlli bir müəllimin gələn illəri ikinci il şansı olacaq. Əgər ikinci ildə təbii ki, uğurlu ola bilmirsə, biz bu vədi çərçivədən bir dəfə biz anlayırıq bunu, amma 2 dəfə olmayanda bu artıq müəyyən mənada problemdir və biz həmin müəllimdən əmək müqaviləsinə xitam veririk. Hər bir fən üzrə orta ballar da göstərilib. Yəni, 60 ballıq şkalada orta bal 30 baldan yuxarıdırsa, yəni median göstərici yuxarıdırsa, yəni bu imtahan demək ki, asan olub, yəni statistik nöqteyi nəzərdən. Çünki bunun bir əksini belə deyək də mübahisə eləmək bir qədər, mübahisə eləmək olar, amma mənalı və əhəmiyyətli şeylər əsasında mübahisə eləmək olardı. Amma imtahanın orta balı deyək 45 baldırsa, 41 baldırsa, o deməkdir ki, bizim sertifikatlaşdırma imtahanımız bizim müəllimlərimiz üçün, yəni burada iştirak edən müəllimlər üçün ümumilikdə hamı üçün bir yerdə çətin imtahan olmayıb. Təbii ki, elə adamlar var ki, onlar üçün bu çətin olur. Çətin və asan da nə ilə bağlıdır? Fənni bilməklə bağlıdır. Yəni, tutaq ki, məsələn, tarix fənni ilə bağlı, səhv etmirəmsə 150-yə qədər insan maksimum 50, yəni tarixdən bütün suallara 50 sualın 50-sinə cavab verib. Yəni, bu o deməkdir ki, yəni, ən az 150 tarix müəllimi var ki, onlar bütün suallara düz cavab verib. Və imtahanda deməli problem yoxdur. Çünki 150 nəfər adam bütün suallara düz cavab verirsə, mahiyyət etibarı ilə digər 150-200 var. Kimsə diqqətsizlik eləyə bilər. Yəni, bizim üçün faktiki olaraq 50, 49, 48 arasında belə bir statistik olaraq böyük fərq yoxdur. İmtahanın, yəni orta balı, çiğ balları əgər təxminən
43, 40, 41-dirsə, bu onu göstərir ki, Elm və Təhsil Nazirliyi olaraq bizim müəllimlərimizə, işlədiyimiz müəllimlərə verdiyimiz suallar çətin olmayıb. Yəni, hamı üçün. Təbii ki, oradakı bir qism adam var ki, o adam hamı üçün çətin olmayan suallara çətinliyi müəyyən edən müəllimlərdir, biz deyilik. O güzgüdür də, hesab edin. O güzgünü, necə deyərlər, siz döndərib müəllimlərə tərəf qoyanda orada belə bir şəkil yaranır. O şəklini görünən budur ki, əksəriyyət 90% adam burada uyğundur görsənir. Hansı 10%, 8% adam uyğun görsənmir. Dediyim kimi, yəni, amma bu göstəricilərlə demək ki, bu imtahan çətin imtahandır. Yəni, o texniki olaraq, nəzəri olaraq səhv arqumentdir. Çünki çətin imtahanın orta balı olmalıydı, nə bilim, 25 misal üçün. Yəni, 25 olsaydı biz deyəcəkdik ki, bu çox adam üçün çətin olub. Həqiqətən də ortaya qoyulmuş suallar həmin müəllimləri ölçmək üçün daha yuxarı bariyer olub da, belə deyək. Hal-hazırda imtahan nə olubsa, o imtahan müəllimlərimiz üçün ümumilikdə asan imtahan olub. Yəni, asan və çətin adamlara nisbətdədir. Suala cavab verənlərə nisbətdədir. Yəni, suallara cavab verənlərə görə bu imtahan çətin imtahan olmayıb, hamısı üçün. Amma orada bir 10% adam var ki, onlar bu suallara cavab verməkdə çətinlik çəkiblər. Elə adam var ki, orta baldan da aşağı bal yığıb, amma keçib. Yəni, uyğundur stat sualı. Təhsil keyfiyyəti onun müəlliminin keyfiyyətindən daha yuxarı ola bilməz. Yəni, əgər müəllim bu imtahanda 30 suala tarixdən cavab verə bilmirsə, misal üçün də, yəni şərti olaraq deyək. Yəni, həmin sinifdə, onun dərs dediyi sinifdəki uşaqların da yəqin ki, böyük əksəriyyəti gələcəkdə 30 suala cavab verməyən adamlar olacaq. Bəlkə də biraz aşağı olacaq, böyük əksəriyyəti, orta hesablı. Yəni, bu nöqteyi nəzərdən bu ağır prosesdir, çətin prosesdir. Burada asan qərarlar da verilmir, çətin qərarlar verilir. Amma düşünən faydalı və düzgün qərarlar verilir. Yəni, belə deyək də, bu ağrını indi daha az insanla yaşamaq daha düzgün qərardır. Nəinki, illər sonra biz yüzlərlə, minlərlə bağlı insanla bağlı daha çətin vəziyyətə düşək. Ona görə, amma ümumən yenə dediyim kimi, prosesin təxminən uğurlu, uğursuz və yaxud da ki, yaxşı, pis və yaxud da müsbət, mənfi nisbəti 9-un təxminən 1-ədir. Yəni, 9 adam üçün bu hekayə uğurludur, 1 adam üçün uğursuzdur. Və mənə görə bu proses ədalətlidir. Yəni, burada hansısa bir kimin üçünsə xüsusi şərait yaradılmayıb. O cümlədən bu zalda əyləşmiş və yüksək bal toplamış müəllimlər üçün. Yəni, siz yüksək balı bizimsə yaratdığımız xüsusi şəraitə görə yığmamısınız, öz biliyinizə görə yığmısınız, bacarığınıza görə yığmısınız. Ona görə də bugün biz ilə bu zaldasınız. Və sizin kimi də bizim Azərbaycan məktəblərində 10 minlərlə savadlı, bacarıqlı müəllimlərimiz var və biz o müəllimlərlə bir yerdə işləyib ümumi məqsədlərə çatmaq istiqamətində əməkdaşlıq etmək niyyətindəyik. Növbəti məsələ, yəni sertifikatlaşdırmadan nəticə çıxartsaq, bu sadəcə son 10 ilin göstəricisidir və siz son dövrlər əgər baxsaq, 2021-ci, 2022-ci ildən başlayaraq, yəni müəllim əmək haqqısı hər il orta hesabla artmaqda davam edib və biz bu il bir qədər də bu göstəricini, yəni sentyabr ayının 2026-cı ilin sentyabr ayına olan göstəricidir. Yəni 2014-dən 2026-ya qədər faktiki 12-13 il ərzində sistem əsaslı şəkildə düşünürəm ki, bir yerdən başqa yerə gəlməkdədir. Təbii ki, bizim də istəyimiz ondan ibarətdir ki, müəllim əmək haqqısı ən yüksək əmək haqqlarından biri olsun. Növbəti slaydı göstərim sizə. Yəni bu ümumidir ki, və nəticələrimizdən biri budur ki, müəllim əmək haqqısı artır. Nəticələrimizdən ikincisi ondan ibarətdir ki, müəllim əmək haqqısı diferensiallaşmış şəkildə artır. Yəni, yüksək nəticə göstərmiş müəllimimizin maaşı nisbətən aşağı nəticə göstərmiş müəllimimizin maaşından daha yuxarıdır. Nəticəsi aşağı olan və yaxud da o hələ sertifikatlaşdırmada iştirak eləməyən müəllimimizin də maaşı əsaslı şəkildə ondan fərqlənir. Yəni, diferensiallaşmış əmək haqqı bu deməkdir. Çünki hamıya əvvəlki dövrdə fərqi yox idi, hamı eyni əmək haqqı alırdı, yəni faktiki olaraq. Və bu prosesin başlanğıcıdır, inandığım ondan ibarətdir ki, növbəti illərdə biz bu prosesi biraz da genişləndirəcəyik. Amma bu daha yaxşı şəkildir və bu bizim bugünkü paylanmamızdır. Yəni, təhsil sisteminin idarə etməsində böyük problem saat hesabı müəllim maaşı verilməsidir. Yəni, müəllimin maaşı nə qədər saat hesab verəcəksə, onu əsaslı şəkildə artırmaq çətin olacaq. Niyə görə? Çünki bu riyazi olaraq çətindir. Bir də izah edeyim. Dəfələrlə əvvəl də izah eləmişəm, amma bir də cəhd göstərəcəm ki, bəlkə görürsünüz, məsələn, bizim elə
1% saymıram, 34 saat adamlar dərs deyir. 31 saat dərs deyən müəllimimizin maaşı 1500-2000 manat arasında dəyişir. Bizim belə müəllimlərimizin sayı 14228 nəfər kimi görünür. 1 nəfər, 2 nəfər, 5 nəfər sual ondan getmir. Amma problem ondan ibarət ki, bütün müəllimlər 31 saat dərs deyə bilərmi? Yox. Bizim təhsil sistemimizdə bu qədər saat yoxdur. Yəni, deməli, hamıya 31 saat və yaxud da 30 saat verə bilmiriksə, nəzəri olaraq hamıya 1500-2000 manat da verə bilməyəcəyik, düzdürmü? Çünki burada 1500-2000 manatın arxasında duran əsas şərt 31 saat deməkdir. Yəni, bu saat hesabı məsələsi bundan ibarətdir ki, yəni, faktiki olaraq 1000-1500 manat alan qrup isə həftədə təxminən 25 saat dərs deyir. Yəni, dərs saatı 25-dir. Digər qrup görürsünüz 17. Məsələn, sol tərəfə baxın, 14372 nəfər var ki, bunların orta hesabla həftə 8 saat işləyirlər. Yəni, biz deyəndə ki, müəllimlərin əmək haqqısı aşağıdır. Mən sual verirəm ki, hansı müəllimlərimizin? Əslində, müəllimlərin, burada olan tutaq ki, eyni bal yığmış, 42 bal yığmış müəllimlərin bir saata görə ödənişi bütün sütunlar üzrə eynidir. Onlar bir saat görə eyni əmək haqqı alır. Sadəcə biri 31 saat işləyir, o birisi 8 saat işləyir. Və təbii ki, 32 saat işləyənlə şərti olaraq 8 saat işləyən arasında əmək haqqı arasında nə qədər fərq olacaq? 4 dəfə. Amma o bir saata görə fərq deyil. Yəni, onu izah eləmək istəyirəm ki, onun əməyinin, ona görə burada əməyin ölçülməsi və əmək haqqının ödənilməsi mexanizmi dəyişməlidir. Yəni, bu mexanizm vacibdir. Bu, ilk növdə müəllimlərin marağı olmalıdır. Yəni, müəyyən mənada müəllimlər başa düşməlidir ki, uzun müddət ərzində əmək haqqını bu modellə artırmaq, burada elə müəllimlər başqa şeylərdən də asılıdır. Məsələn, həmin məktəbə gələn uşağın sayından. Niyə görə? Çünki uşaq az gəlirsə, sinif komplekti az olacaq. Sinif komplekti az olacaqsa, saat az olacaq. Saat az olacaqsa, müəllimin maaşı az olacaq. Mən də deyirəm ki, amma müəyyən mənada müəllim axı həmin məktəbə gələn uşağın sayına məsuliyyət daşıyan adam deyil. Yəni, mən onun müəllim, mənim niyə görə maaşım həmin məktəbdə olan sinif komplektlərinin sayından asılı olmalıdır. Biz axı onu, yəni bu sizin əməyinizin nəticəsinə aidiyyəti olan faktor deyil. Elm və Təhsil Nazirliyi əmək haqqı mövzusu və keyfiyyətin qiymətləndirilməsi mövzusu hekayə olaraq 2015-ci ildən başlayır. Yəni biz 2015-ci ildə ilk dəfə ümumiyyətlə müəllimlərimizi bir diaqnostik qiymətləndirməyə cəlb edə bilmişik. Stavkaların 12 saatdan 18 saata yadınızdadsa keçirilməsi baş verdi. Niyə? Çünki 12 saat olanda 3 saat, 2 saat, 4 saat dərs deyən də müəllim var idi sistemdə. Və ona görə xeyli sayda adam var idi, bu sayda adamların sayı azalır. Çünki onlar sadəcə olaraq statusa görə oradaydı. Yəni, həftədə 4 saat işə gedib, gəlib müəllim olmaq və həftə 40 saatdan ibarət ancaq iş saatıdır da. Yəni, 4 saat işləyirsənsə, 36 saat deməli işləmirsən və buna görə hansısa statusu daşıyırsansa, bu düz deyil. Yəni, belə, ən az uşaqlara qarşı düz deyil. Mən başqa şeyi demirəm. Düzdürmü? Yəni, bu nöqteyi nəzərdən mənim baxışım bundan ibarət ki, müəllimin peşə nüfuzu həmçinin onun o vəzifəsi konturlarının və anlayışların düzgün müəyyənləşməsi ilə də bağlıdır. Yəni, müəllim deyəndə kimi nəzərdə tuturuq? Həftədə 3 saat işləyən adamı, yoxsa məktəbdə, bu da bir vacib məsələdir, bir müəllimlərdən danışırıq, yəqin ki, bu fikirdə deməliyəm. Dəfələrlə biz bölgələrdə olanda demək olar, bütün səfərlərdə müəllimlərlə görüşürəm. Maraqlı, məsələn, bunu adamlar pis niyyətinə görə eləmir. Yəni, zaten görüşdüyümüz müəllimlər əsasən qabaqcıl müəllimlərdir. Məsələn, adamlar deyir ki, mənim şagirdim var idi, filan şeylədir. Yəni, müəllimliyin bu fərdi və kollektiv əmək olması kimi buna baxaq da, yəni, bir var birisi də fərdi idman növləri. Orada insanlar fərdi çıxır, güləşir. Məsələn, güləş fərdi idman növüdür. Bir də var kollektiv idman növləri, komanda idman oyunları, məsələn, basketbol, voleybol və s. Orada bir komanda çıxır və oyunun nəticəsi o komandanındır. Yəni, bir basketbol oyuncusu deyəməz də, mən oyunu utdum, deyir, biz komanda olaraq oyunu utduq. Və mənim şagirdim filan uğuru əldə etdi məsələsi, mənə görə onu göstərir ki, bizim müəllimlərimizin bəlli bir qismi hələ də təhsilin komanda oyunu olduğunu tam anlamır. Çünki onlar üçün bu, o və şagird haqqındadır. Çünki mən və mənim şagirdim. Mənim yox, təhsil komanda oyunudur. Yəni, həmin şagirdin, bu komandanın üzvləri yer gəlmiş ancaq müəllimlər deyil, həm də valideynlərdir. Yəni, bu məsələdə tutaq ki, hansısa bir şagird, deyək, 9-cu sinifdə oxuyanda olimpiyada qalib ola bilər. Hansısa bir məzunun yüksək balı ola bilər.
Təbii ki, həmin müəllimin, yəni yaxşı müəllimin insanın həyatındakı rolu danılmazdır. Elə müəllimlər var ki, onlar çox ciddi şəkildə, bu və ya digər şəkildə nəinki bir uşağın, ümumiyyətlə bir məktəbin taleyində böyük rol oynayan müəllimlər var. Sual bu deyil. Sual odur ki, o şagirdin əgər ibtidai sinif müəllimi, yəni necə deyirlər, yaxşı müəllim olmasaydı, yəni riyaziyyat müəllimi onu nə yaşında tanıyıb, 5 yaşında, da 5-ci, 6-cı sinifdə oxuyanda tanıyıb da böyük ehtimal, düzdürmü? Bu ibtidai təhsil hissəsi ibtidai təhsil müəlliminin işidir. O uşağın ev mühiti yerində olmasaydı, valideynləri onu müəyyən mənada dəstəkləməsəydi, həmin müəllimin həyatı daha çətin olardı. Və ya tərsinə, daha çox dəstək eləsəydi, biraz daha yaxşı nəticə olardı. Yəni, burada o qədər çox tərəflər var ki, uşağın ətrafında. Yəni, bu hekayə birincisi uşaq haqqındadır. Yəni, mən haqqında deyil də ki, mən yaxşı müəlliməm, mənim yaxşı uşaqlarım var. Yox, bu uşaq haqqındadır. Uşaq çox yaxşı nəticə göstərib və bu onun nəticəsidir. Biz də o prosesdə iştirak edirik. Müəllim kimi, valideyn kimi, naziri kimi, təhsil işçiləri kimi, ictimaiyyət kimi və s. Yəni, hekayənin mahiyyəti uşaq haqqındadır. Uşağın uğurdur bizim əsas uğurumuz. Yəni, hekayə bizim haqqımızda deyil axı. Yəni, təhsilin nəticə, biz nə vaxt təhsil haqqında yaxşı danışırıq, o vaxt ki, bizim şagirdlərimiz yaxşı nəticə göstərir. Amma nəticənin sonunda şagirdlər göstərirlər, deyilmi? Bizim vasitəmizlə, bizim iştirakımızla, amma biz deyəndə müəllimlər, biz deyəndə valideynlər, biz deyəndə təhsil işçiləri, təhsil idarə edənlər, məktəb direktorları, direktor müavinləri, uşaq birliyi rəhbərləri. Bu, hər bir adam məktəbin içində öz rolunu başa düşsə və uşağın həyatındakı öz rolunu başa düşsə, təbii ki, uşaqlar daha yaxşı nəticə göstərəcəklər. Nəinki bu fərdi idman növü deyil də, bir nəfər çıxdı, 700 bal yığdıq, hamımız onu alqışladıq və belə hesab elədik ki, bizim təhsilimizdə hər şey düzəlib, hər şey əladır. Yox, elə işləmir. Biz orta nəticələrə baxmalıyıq. Bizim, yəni, müəyyən mənada həmişə fokusumuzu ən zəif oxuyan uşaqlara yönəltməliyik. Çünki prinsipcə onlar da müəllimlərin işi də elə deyil. Yəni, müəyyən mənada biz həmişə hekayənin yaxşı tərəfindən danışanda pis tərəfi yadımızdan çıxır. Amma o da bizim işimizdir, o da bizim məsuliyyətimizdir. Və mənim məsələn düşündüyüm ondan ibarətdir ki, biz həmişə, belə deyək də, müəyyən mənada nəticəsi aşağı olan uşaqlara fokus olsaq, cəmiyyətimiz daha tez irəli gedəcək. Çünki 5 nəfər, 3 nəfər uşaq, yaxşı oxuyan, yaxşı bacarığı olan insan onsuz da həyatda uğurlu olur, müəyyən mənada. Ya burada, ya orada, ya hardasa bir yol tapıb özünə uğur yolu cıza bilir. Yəni, amma məhdud bacarığı olan insanların kömək ehtiyacı var ki, onlara biz yol göstərək. Və o da biz müəllimlərin, daha doğrusu siz müəllimlərin işidir. Növbəti mərhələlər. Biz nəyi anlayırıq da, Sərif, bunu ilə də prinsipcə qutaram, sonra suallarınız olarsa cavablandıraram. Biz yenə də inanırıq ki, məktəb işi, buradan A, şagirdin ətrafında olmalıdır. Bu, şagird yönlü olmalıdır. Hər şey uşaqlar üçün olmalıdır. Bizim birinci növbədə gecə yatıb, yuxuya getməmişdən əvvəl düşündüyümüz məsələ şagirdin nailiyyəti olmalıdır. Bu, çox vacibdir. Yəni, belə düşünəndə uzun müddət nəticələr də yaxşılaşmağa doğru gedəcək. Çünki bütün fəaliyyət düşüncədən doğur. Yəni, düşüncəmiz bizim fəaliyyətimizi və yaxud da ki, hərəkətlərimizi və ya hərəkətsizliyimizi müəyyən edir. Bu nöqteyi nəzərdən bizim hal-hazırda deyək 115 min müəllimimiz var. Növbəti mərhələlərdə bir sıra düşünürəm ki, dəyişikliklər istiqamətində düşünürük. Bunlar nələrdən ibarətdir? Biri, çox tez qayıdım geri, söz vermişdim, MİQ imtahanıdır. Yəni, biz hansısa bir formada artıq görürük ki, MİQ imtahanından onsuz da sertifikatlaşdırmada etdiyimiz imtahanlardan MİQ imtahanları daha yuxarıdır müəyyən mənada. Yəni, bunu statistik görürük. Yəni, faktik olaraq MİQ imtahanı daha çətin imtahandır. Düzdürmü? Yəni, MİQ-də uğur qazanan adam sertifikatlaşdırmada 99% ehtimalla uğur qazanır. Bu bir məsələ. İkinci məsələ, biz bu 5 il ərzində, 4 il ərzində cəmiyyətin bizə dediyi fikri eşitmişik. Yəni, sadəcə bu mərhələni bitirməliydik və bunu dediyim kimi müzakirə predmeti edə bilərik ki, hansı müəllim, yəni burada bir neçə variant var da, bir variant bundan ibarət idi ki, gəlin 3 kateqoriyaya bölək müəllimi. Deyək ki, həm bir 30 bal yığan, bir 45 bal yığan, bir 55 bal yığan. Misal üçün, balların X, Y, Z olmasının fərqi yoxdur. Biz buna o qədər də isti baxmırıq, indidən deyim. Yəni, çünki 3 qrupa bölmək, 4 qrupa bölmək, biz əksinə düşünürük ki, yavaş-yavaş müəllimləri qrupa bölməyək. Müəllim olsun. Yəni,
hansısa mərhələdə biz keçid dövrü olaraq buna getməyə məcburuq, amma yanaşmamız bundan ibarətdir ki, yəni 32 bal yığmış müəllim, 47 bal yığmış müəllim belə bura getməyək də, yəni bizim üçün bir müəllim vəzifəsi olsun, onun bəlli, yəni bura doğru gedək, daha çox düşüncəmiz fərqləndirmək o mənadadır ki, çox fərqləndirməyək. Fərqləndirək, amma indikindən daha çox 100% fərqləndirməyək. Yəni belə. Ona görə kateqoriyaların sayını artırmağın tərəfdarı deyilik. Yəni bu fikir var idi, sadəcə mən cavab verirəm. İkinci arqument bundan ibarət idi ki, niyə bu 51 baldır? Yəni biz 51 balı, mən əvvəl də yəqin bunu ifadə etmişəm, 51 bal hardan gəlirdi? Bizim müəllimlərimizin hər birinizin, burada olmasa da, yəni əksəriyyət müəllimimizin belə deyək, həmişə bu fənn suallarından sonra, bu 10 sual ki var, buna belə deyək də, bir çox müəllimlərin dilində desəm, kurikulum sualları deyirlər, bu düzgün ifadə deyil, amma deyək metodik hissəni ölçən suallar. Bizim müəllimimizin bu hissə ilə bağlı bir xofu var. Yəni fərqi yoxdur, istəyir miqdə olsun, istəyir sertifikatlaşdırmada olsun. Yəni həqiqətdə bu statistikaya baxanda əksər adam buna cavab verir. Amma fənn biliyi ilə məsələn elə deyil. Müəllimlərin böyük əksəriyyəti kimi öz fənnimi bilirəm ki, bu suallara da cavab verəcəm. Düzdürmü? 51 bal oradan gəlirdi ki, heç olmasa adam öz yəni baxın da burada biraz mürəkkəb çıxmamaq üçün danışım. Yəni 50 suala cavab verən adam, yəni öz fənnini tam bilən adam 50 suala deyə cavab verir. Üstəlik bir dənə də metodikadan cavab verəndə olur 51 bal, düzdürmü? Yəni deyirik ki, sən heç olmasa öz fənnini yaxşı bilirsən, 10 sualdan onsuz da hamısını A bəndi atsa bu yığacaq da 51 bal, düzdürmü? Yəni bu müəllimə biz yüksək nəticə göstərmiş müəllim deyirik. Sonra ikinci orada bir neçə burada riyaziyyat müəllimləri yoxdur, yazdır. Sonra siz müxtəlif kombinasiyalara baxmalısınız da, yaxşı müəllim bir dənə öz fənnindən səhv eləyə bilərmi? Eləyə bilər. 49 bal yığa bilər, düzdürmü? Yenə 51 bal üçün 10 sualdan ikisini yaza bilərdi onda. Yəni o 51-i həmişə öz fənnindən elədiyi səhvin müəyyən mənada kompensasiyası ilə 51-ə çatdıra bilər. Yəni bizim məntiq buydu. Çünki məsələn 48-in yazıb onda ondan 3-ün yaza bilər, yenə 51 bal ola bilər. Yəni bu həmişə aşağı yuxarı 41 plus 10-dan başlayır, sonra 42 plus 9, 43 plus 8, 44 plus 7 və s. 45 plus deyək 6 və s. Yəni minimumları sayanda, yəni bütün bu modifikasiyalar müəllimə yüksək nəticə göstərmiş nəticə statusunu verir. Və bu bizim üçün məna kəsb edir. Yəni bu hekayənin bir mənası var. Yəni ən az arxasında bir məntiq var. Amma biz deyəndə ki, gəlin eləyək bunu 48 bal. Yəni sual olur ki, niyə 47 eləməyək? Və yaxud niyə 46 eləməyək? Çünki ən azı burada bir kombinasiya var da, yəni bir anlayış var ki, müəllim öz fənnini tam bilirsə, məsələn 50 suala cavab veribsə, olsuz da ondan birini yazacaq, ona yüksək əmək haqqı verək. Yaxşı, bir dənə səhv edibsə, oradan ikisini yazma ehtimalı var. 3 dənə səhv edibsə, yəni ora qədər gəlirik ki, 50 sualdan 9-unu səhv edibsə, bu bir tərəfdən yenə bunu belə deyək də yazıb irəli gedə bilər. Düzdür, təbii ki, daha çox səhv etdikcə onun daha yüksək bal alma, əmək haqqı alma ehtimalı da azalır. Yəni bu da ədalətlidir, belə deyək də riyazi olaraq bir məna kəsb edir. Yəni uzun sözün qısası 51 bal buradan gəlib. Yəni sual versəz ki, niyə 51 baldır? Mən düşünürəm ki, açıqlaya bildim bunu, izah edə bildim niyə 51 baldır. İlk mərhələdə sertifikatlaşdırmanın ilk mərhələsində zəruri şərtlərdən biri olan, bu zəruridir amma kafi olmaya bilər. Yəni amma bu zəruridir, müəllim öz fənnini bilməlidir. Biz deyik ki, bu gün biz heç gələn il bu tam bitəcək. Heç olmasa bizim əlimizdə informasiya var ki, faktiki olaraq hansı müəllim öz fənnini bəlli bir, təbii ki, orada xəta var, 1 bal, 2 bal, 3 bal, amma aşağı yuxarı başa düşürük ki, bu müəllimin öz fənn biliyi hansı kateqoriyadadır. Aşağıdadırmı, ortadadırmı, yuxarıdadırmı? Yenirəm, orada söhbət 1 baldan, 2 baldan, 3 baldan gedir, amma qərar vermək üçün orada 1 bal yazmalıyıq illah ki, amma İşin mahiyyəti o bal deyil, işin mahiyyəti ümumi şəkli başa düşməkdir. Yəni, növbəti mərhələdə bizim baxışımız bundan ibarətdir ki, yüksək nəticə göstərmiş, yəni, bu uzun yoldur. Mən niyə görə deyirəm bu uzun yoldur? Bizim sistemimizdə olan problemlərin həlli uzun yol tələb edir. Məsələn, məktəb direktoru problemini biz həll etməliyik. Məsələn, bunu biz başa düşürük. Biz başa düşürük ki, yəni bizim işin böyük hissələrindən biri müəssisə rəhbərlərini düz seçməkdir. Yəni, uyğun adamları tapmaq və onların müəssisə rəhbəri müəyyən etmək. Hər bir yaxşı müəllimdən mütləq ki, yaxşı direktor çıxacaq bir şey də yoxdur. Mən həmişə onu deyirəm ki, biz bir çox hallarda yaxşı müəllimlərimizi götürüb
təyin edib, onlar da onlardan pis direktorla nəticələnəndə təhsil sistemi üçün 2 dənə pis xəbər olur. Bir dənə yaxşı müəllim azalır, bir dənə pis direktor artır. Düzdürmü? O nöqteyi nəzərdən yəni çox vacibdir ki, məktəblərimizin idarə etməsində bacarıqlı, vicdanlı, düzgün insanlar olsun. Mənə görə sertifikatlaşdırmanın bir suala cavabı var ki, hansı müəllim öz fənnini nə qədər bilir? Bundan indi yavaşı biz səhv etmirəmsə artıq 30 minə yaxın dərsi dinləyə bilirik də bir aya, 20-30 min dinləyə bilirik bir dərsdə. Və yenə burada bizim sizinlə əməkdaşlıq eləmək istədiyimiz istiqamət odur ki, dərs dinləmələrinə keçək və həqiqətən də dərsin keyfiyyətini artıraq. Yəni tədrisin keyfiyyətini artıraq. Dərs, tədris eyni, belə deyək də sözlərdir. Yəni uşaqların tədrisin keyfiyyətini artırmaq nə deməkdir? Tədrisin keyfiyyətini artırmaq o deməkdir ki, uşaqlar daha çox öyrənsinlər. Yəni uşaqlar öyrənirsə, deməli tədrisin keyfiyyəti var. Müəllim özü 45 dəqiqənin 25 dəqiqəsini çox gözəl uşaqların yanında danışırsa, uşaqlar öyrənmirsə, deməli o yaxşı tədris deyil. Fikrimizi ayıra bilərəm. İşin mahiyyəti uşağın öyrənməyidir. Yəni biz dəfələrlə mən əvvəlki vəzifələrimdə dərs dinləmə imkanlarım olub, yəni təhsil institutunun direktoru olanda. Məsələn, müəllim mərkəzləşmiş sistemlə uşağa yönəlik sistemi qurmaq bizim üçün çox vacib. Bu ən vacibidir. Yəni biz başa düşməliyik ki, məsələn biz dərs dinləyiriksə, biz müəllimə baxmağa gəlməmişik də ki, o necə danışır. Təbii ki, o işin əsasıdır, vacibidir. Dərsi müəllim deyir də yəni. Amma işin əsası uşağın öyrənib öyrənməməsidir. Yəni müəllim yaxşı danışırsa, uşaq öyrənmirsə, deməli tədrisin keyfiyyəti aşağıdır. Uşaq öyrənməlidir. Yəni bu uşaq haqqındadır. Və bu bir. İkinci, bu bayaq dediyim kollektiv düşüncə məsələsi önəmlidir. Yəni bu fərdi müəllim haqqında deyil, bu məktəb haqqındadır. Məktəb isə müəllim kollektividir. Yəni məktəbin sahibi müəllimlər olmalıdır. Onlar sadəcə olaraq 4 saat dərsin deyib, 6 saat dərsin deyib məktəbdən girib çıxırlarsa, o məktəb olmur. O olur müəllim, şagird hansısa otaqda oturub repetitorlarla hazırlaşırlar növbəti imtahana. Yəni biz bundan daha böyük məqsədlər üçün çalışmalıyıq. Onu izah etmək istəyirəm. Mən başa düşürəm, sizdən də, məndən də, bizim hamımızdan tələb olunan şey ondan ibarət ki, uşaq yüksək bal yığsın, ali təhsil müəssisəsinə qəbul olsun. Amma bizim eyni zamanda sizinlə bir yerdə işimiz ondan ibarət olmalıdır ki, yəni cəmiyyətə izah edək ki, bu səhv istəkdir. Və yaxud da ki, bu yalnız bir istək ola bilməz. Bundan başqa da nəsə istəmək lazımdır ki, insanlar xoşbəxt və həyatları məmnun yaşasınlar. Yəni, insan həyatının X bal yığıb ali təhsil müəssisəsinə qəbul oldum və ya olmadığından ibarət olması özü-özlüyündə yaxşı hal deyil. Yəni bu çünki həyat daha çox insandan bacarıqlar tələb edir. Bizim dövrə fərqli vətəndaşlarımız lazımdır və s. O mənada bu tam ştatlı müəllim və tam orta təhsil modeli ki, biz bu il artıq ona ümid edirəm ki, başlaya biləcəyik. Mənası bunun budur. Yəni bizim istəyimiz budur ki, biz fərdi mən və mənim şagirdim mənlərdən bizə doğru gedə bilək məktəbdə. Müəllim əməkdaşlığı işin böyük hissəsidir. Yəni, müəllimlər başa düşsə ki, onların iş yeri məktəbdə, onlar bir-biri ilə işləməsə, məktəbin nəticəsi qalxmır. Bizə maraqlıdır məktəbin nəticəsi, bizə ayrı-ayrı fərdi adamların nəticəsi, onda biz fərdi idman növündən danışırıq. Bu çox balaca sayda, başa düşürsünüz. Yəni, ölkədə hər il bir neçə yüz uşaq var ki, onlar, nə bilim, 1000 nəfər uşaq var ki, onlar 650 bal yığır, olsun 2000. Amma biz hər il 110 min, 150 min uşaq doğulub. Yəni, o birisi 148 min haqqında da danışmaq lazımdır axı. Yəni, fikrimizi ayıra bilərəm. Yəni, biz o nöqteyi nəzərdən çalışmalıyıq ki, həmişə mənim fikirlərimi yekunlaşdırsam, tam orta məktəb və tam, belə deyək, ştatlı müəllimin mahiyyəti buna uyğundur ki, müəllim məktəbi özünün daimi iş yeri hesab eləsin. Orada digər iş kollektivi ilə bir yerdə işləsin və başa düşsün ki, necə bizim iş yerimiz Elm və Təhsil Nazirliyidir və həqiqətən biz kollektiv olaraq işləyirik, yəni fərdlər olaraq işləmirik. Qərarları bir yerdə veririk, hansısa suallar veririk, düşünürük ki, necə edək ki, Azərbaycan təhsili daha yaxşı olsun. Və məktəbdəki müəllimlərin heç olmasa bir 20%, 30% bizim məktəbimizi daha yaxşı necə edə bilərik ki, məktəbimizin nəticəsi yaxşılaşsın sualını versə, məktəblərin nəticəsi yavaş-yavaş yaxşılaşmağa başlayacaq. Amma bu sual ümumiyyətlə gündəmdə deyilsə, adam fikirləşirsə ki, mənim neçə saatim var, mənim bu nə qədər daha saatim olacaq, dərsdən sonra mən nə qədər uşaq hazırlaya biləcəm, onda yaxşı olmayacaq. Yəni, fərq yoxdur, biz hansı, necə deyərlər, kombinasiyada danışırıq, amma təhsil və yaxşı olmayacaq, onu mən sizə deyirəm.
Çünki bu sizin düşüncə tərzinizdən asılıdır. Mən bunu sadəcə olaraq müstəvinin üstünə çıxarda bilərəm ki, istəyiriksə yaxşı təhsil belə düşünməliyik. Yox, belə düşünə bilmiriksə, onda təhsilin keyfiyyəti haqqında aşağı-yuxarı şikayət eləməyin də bir o qədər mənası yoxdur. Çünki bunlar ikisi bir-birinə əlaqədardır. Deyir, o lotereyada udmaq üçün lotereyada alasan da udasan. Biz gələk məktəbdə əməkdaşlıq eləyək ki, məktəb nəticələrini fərdi nəticələrdən üstün qoyaq ki, təhsilin ümumi, təhsil ayrı-ayrı məktəblərdir də mənim anlayışımda. Məktəblər ayrı-ayrı siniflərdir və siniflər ayrı-ayrı uşaqlardır. Yəni, hər şeyin kökü yenə gəlib çıxır uşağa ki, və hər bir uşağın arxasıca düşüb, niyə onun nəticəsi aşağıdır. Və bir misal da verim, 4-cü, 6-cı sinif monitorinqləri mən bu illəri yəqin ki, xahiş eləyəcəyik, bunu daha geniş ictimaiyyətə çatdırarıq. Məsələn, biz nəyi görürük? Elə siniflərimiz var ki, o siniflərdə 4 il ərzində uşaqlar, burada tarix müəllimləri var, təsvir incəsənət var, riyaziyyat müəllimləri yoxdur, dil müəllimləri yoxdur, amma ibtidai təhsildən artıq müəyyən səviyyəni mənimsəməmiş uşağı 5-ci sinifə buraxırsansa, o növbəti 6 il məktəbə ən yaxşı halda gəlib gələcək. Siz onunla işləyə bilməyəcəksiniz, nə başqa müəllimlər. Çünki ibtidai kökdür də, bünövrədir. Siz o bünövrəni tikmədən, üstünə nə qədər bahalı daş qoyursansa qoy, bina aşır da, düzdürmü? Yəni, bunun da işin mahiyyəti budur. Ona görə, məsələn, biz baxırıq 4-cü siniflərdə ki, yaxşı sinifin 10%, 20% ola bilər. Elə yer ola bilər ki, bu 25% olsun, yerli şəraitdən asılı olaraq. Amma sinifdə 50%, 60%, 70% uşaq var ki, bəzi siniflərdə, onlar minimal standarta cavab vermir. Əksər sinif belə deyil. Amma belə siniflərin sayı 5-lərində deyil, yəni 100-lərləndir. Mən sual vermək istəyirəm ki, o necə ola bilər ki, 4 il ərzində, 4 gün deyil, bu 40 dəqiqə deyil mən sizinlə 1 saat danışımında. Bu 4 ildir. 4 il ərzində necə ola bilər ki, bu uşaq, çünki onu görmək olur da 1-ci ildə, 2-ci ildə, 3-cü ildə, 4-cü ildə görmək olur ki, bu uşaq çatdırmır. Yəni, bu və digər səbəbdən uşaq, müxtəlif səbəblər ola bilər. Yəni, mən o səbəbləri sadalamaq istəmirəm. Amma və orada tək o müəllimdən də söhbət getmir. Yəni, müəllim direktor müavini ilə, direktorla, başqa müəllimlərlə, məktəb olaraq biz nə edirik ki, o uşaq heç olmasa biraz daha yuxarı səviyyə gəlsin, çatsın. Yəni, düşüncə tərzi belə olmalıdır. Yoxsa düşüncə tərzi olmamalıdır ki, bizim sinifdə 2 dənə uşaq var, onlar olimpiyadada medal alır. Həmişə olimpiyada olsa kimsə medal alacaq da, yəni, olimpiyada gələn uşaqların yarısına biz medal veririk. Yəni, qaydamız budur, kimsə finala gəlir, onların yarısı həmişə medal alır. Medalları da 1, 2, 3 nisbətində bölürük. Yəni, şərti 300 nəfər olimpiyadaya gəlibsə, 150-si medal alacaq. Onların bəlli bir qismi deyək, 25-i qızıl alacaq, 50-si gümüş alacaq, digər 75-i də bürünc alacaq. Onlar da hansısa məktəbdə olacaq. O uşağı mənə göstərəndə mən onu bilirəm də ki, kimsə bürünc almalıdır da bizim olimpiyada. Bizə o lazım deyil də, bizə lazımdır ki, ibtidai təhsil güclənsin və ibtidai təhsildən gələn uşaqlar hazırlıqlı olsunlar ki, digər müəllimlər də onlarla işləyə bilsin. Bu birinci prioritetimizdir. İkinci prioritetimiz ondan ibarətdir ki, hər bir uşağın arxasıca düşüb onu ölçmək və izləmək lazımdır. Və ilk növbədə də zəif nəticə göstərən uşaqların arxasına düşmək lazımdır ki, onları ümumiyyətlə belə deyək də, aşmasınlar da şeydən. Çünki bir yerdən sonra onları geri qaytarmaq olmur. Biz 8-ci, 9-cu sinifdə ayılanda ki, uşaq biz çıxmasın, ibtidai sinifin məsələsini həll eləyə bilmir. Ona nə siz, nə mən, nə heç kim, heç nə eləməyəcək və o sonra bir həyat bizi ilə bir yerdə yaşamalıdır. Çünki onun 15 yaşı olur, ona 14 yaşı olur, amma adam bir 75 il, 85 il yaşayırdı. Yəni, həmin adam ondan sonra bir 60 il sizinlə haradasa bir yerdə yaşayacaq. Və hər il belə adamların sayı 20 min, 30 min, 40 min olanda siz başa düşməlisiniz ki, sizin cəmiyyətə, bizim cəmiyyətə buraxdığımız məhsul nədən ibarətdir və onun hansı təzahürləri olacaq. Və uzun sözün qısası yəqin ki, mən bu fikirləri istəyirdim bildirim və bu mənada mən hər birinizə diqqətinizə görə təşəkkür edirəm.